Çinin iqtisadi modelini anlamaq üçün siyasi baxışlarına diqqət yetirmək əsas məqamlardandır. 1980-ci ildən Çin qırmızı kapitalizm modelinə keçid edib. Bu da özəl sektorların inkişafına hesablanmış addımdır. Görünən odur ki, Rusiya-Ukrayna müharibəsi Çinə sərf edib. Belə ki, bu ilin birinci rübündə Rusiya ilə Çin arasında ticarət dövriyyəsinin dəyəri ötən ilin eyni dövrü ilə müqayisədə 28,7% çoxdur. Həmçinin mart ayında iki ölkə 11,66 milyard dollarlıq ticarət əməliyyatı aparıb. İqtisadçı Fərhad Pərvizi deyir ki, Çinlilər üçün Avropa və Amerika Birləşmiş Ştatları bazarı Rusiya bazarından daha vacibdir. Avropadan və ABŞ-dan çox-çox asılıdır, Rusiyadan qat-qat çox asılıdır. Və onların planı 2050-ci ilə qədər yetərincə varlı öz daxili tələbatını təmin etməklə sonradan öz daxili tələbata keçməkdir. Ona görə 2050-ci ilə qədər Çinin Avropadan və ABŞ-dan da onlarla ticarətin asılı qat-qat böyük olacaqdır. Rusiyadan da çox güman ki, çalışacaqlar ki, maraqlı bir aktivlər alsınlar. Amma heç biri ABŞ və Amerikanı qıcıqlandıracaq qədər olmayacaqdır. Ekspertlər deyir ki, Çin bütün ölkələrlə münasibətləri normal qurmağa çalışır. Həmçinin digər dövlətləri nəzarətdə saxlamaq üçün yumuşaq gücdən istifadə edir. Yəni, digər ölkələrə investisiya yatırmaqla onları özündən asılı vəziyyətə salır. Siyasi şərhçi deyir ki, Çin Rusiyanın nə hərbi baxımdan güclənməsini istəyir, nə də iqtisadi cəhətdən çökməsini. Həmçinin Çinin Rusiyaya hərbi sahədə açıq şəkildə kömək etməsi də real görünmür. Çin açıq şəkildə hərbi dəstək verməyəcək. Amma bir formada Rusiyanın ayaqda qalması və həddən artıq çox zəifləməsinə də razı olmayacaq. Əgər açıq şəkildə hərbi dəstək verərsə, bu həm dünya ölkələri tərəfindən Çinə qarşı çox ciddi etirazlar yaradar və ümumiyyətlə Çinin özünün strategiyasına uyğun olmaz. Çünki Çinin özü hər zaman dövlətlərin ərazi bütövlüyünə tərəfdar olduğunu elan edir. Çünki Çinin özünün böyük bir Tayvan problemi var. O baxımdan mən düşünmürəm ki, açıq şəkildə hansısa hərbi dəstək verilsin. Canlı qüvvə, yaxud yüksək texnoloji silahlar və s. baxımdan. Sonda o da vurğulandı ki, Rusiya Çin üçün əsas xammal mənbəyidir. Çinin enerji resursları və tələbatının böyük hissəsi şimal qonşumuz tərəfindən qarşılanır.